Hörmətli izləyicilərim, Papanina İnqilabın kəsişməsində 7 mərtəbəli ağla ilə üzlənmiş VIP binada sizə 264 kvadrat sahəsi olan təmirsiz mənzil təqdim edirəm. Binanın giriş hissəsində yeraltı 2 mərtəbəli qarajı yerləşir. 24 saat mühafizə xidməti də var. Blokda cəmi 2 mənzil var. Mənzilin giriş hissəsindəyik. Bura xol hissəsidir. Yataq otağı, yataq otağının içində hamam otağı var. Bura mənzilin zal otağıdır və daxilində mətbəx otağı da var. Növbəti yataq otağıdır, daxilində hamam otağı da var. Proyektdə maraqlı bir yataq otağı düzəldiblər. Burası yataqdır və teras kimi yuxarı hissədən ayrılıb. Qardırob otağı, hamam otağı. Mənzil mərkəzi havalandırma, soğutma, isitmə sistemi ilə tam təmin olunub. Sənədi kupçadır, qiyməti 1 milyon manatdır. Kimə maraqlıdırsa bu mənzil əlaqə nömrəsindən əlaqə saxlaya bilər.